hukukumuzu tələb edirik. İstər paytaxt Bakıda, istərsə də müxtəlif rayonlarda demək olar ki, vətəndaşlar hər gün etiraz aksiyaları keçirirlər. Elə Qusarın Aşağı Ləyər kəndində yaşayan Qafarovlar ailəsi kimi. Sakinlər Qusar rayon məhkəməsinin qərarı olmasına baxmayaraq, illərdir haqları olan torpağı geri ala bilmirlər. Bunu etiraz edən vətəndaşlar Qusar rayon məhkəməsinin önündə etiraz edirlər, onlara qəbul edən olmur. Əgər yalan deyirdimsə, yalan ifadə eləyirdimsə, bu gər, bu piket... Mən vurmamışam ki, bu dövlət qəribidir, bu dövlət verib. Bu axtı da dövlət verib mənim üçün, bu çıxarıcılar da dövlət verib mənim üçün. Bunlar dövlət verən şeylərdir hamısı mənim üçün. Onlar ne işin var? Hamısı bunun içinde de ne işin var? Heç bir işle. Adi 15 hektarı onun bunun hektarları mənəfəyib icarəyə belə pul kazana bizim deyən dedik ki onlar öz pulları öz dərisində səpirik biz. Təblərim sıxıyım. Dayan, dayan. Səbləşmirsən. Gəlməyəm. Bunların hürmetsizlik budur. Diye bunların hürmetsizlik budur. Bunlara hürmet var mı? Bunlara hürmet edin nerede? Bunlar gelmişik burada dayanmışık bize hiç bakan da yoktu. Görürsünüz. Xahiş edirəm bu lipo senetlerle, bu sahte senetlerle kim meşguldusa buranın bizim kendin içinde adı bizim kendin içinde. Bu saxta sənədlərlə başına oyunlar açanlar çoxdur. Xahişim bunun kökünü tapasınız. Bu hardan gelip, kimler elinden gelip, kimler yaradır bu işi, kimler bu kesip cemaatı kırır. Daha ben daha diyen sözüm yoktu. Ben istedim size xahişim, ben ne dene xahişim ki bunun kökü aktarırsınız. Bu hardan gelip, kimler tarafından gelip, kimlerleyip. Buradaki şehirler yığırıp bu kadar. Şey yazan, kitaplar yazıp, gösterir sumuğa yeter bize, aldatır. Niye aldatır, niye yalanlar sen hele deyir ki, tırpak tırpak üstüne gelip bunların. Daha sonra vətəndaşlar Qusar Bakı yolunu bir neçə dəqiqəlik bağlayırlar. Polis gəlir və aparılırlar. Qusar rayon polis idarəsində saatlarla idarədə saxlanılırlar. Problem isə həllini tapmır. 7 saat içəridə qaldı. Sizə vəkil, qida, tibbi yardım olundu yoxsa yox? Yox, yox, heç. Bəs bu qədər saxlamaqlarının səbəbi nə idi, yəni 7 saat? Səbəbi izahatı alıb, araşdırıb, araşdırma apardı. Araşdırma aparıb, izahatı götürüb. Götürüb, bıraxdılar. Ümumiyyətlə, içəridə çöldən bildirdi polis əməkdaşlar ki, vəkillə təmin olunmuşsunuz. Düzgün idiniz, vəkillə təmin olunmuş mu? Yox, yox, yox. Çəkdi işləmi, burada da... Canlı yayımdır, canlı yayımdır. Açın, canlı yayımdır. Sizə vəkil zatı vermədim, yoxsa? Yox, yox. Burada dağılışında bir olmaq qalır. Gedin, başqa yerim, keçin. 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 Kəndin bələdiyyəsi problemdən məlumatlı olduğunu deyir, həll istiqamətində çalışacağını söz verir. Qusar rayon icra hakimiyyəti və məhkəməsindən isə vətəndaşlara əhəmiyyət verən olmur.